Bir tərəfliklə bir tərəfliğin arasında cəmi bircə hərf fərq var. Amma mahiyyət itibarilə fərq çox böyükdür. Bu fərqi anlamaqda çətinlik çəkən Fransa prezidenti Macron Ermənistanla Azərbaycan arasında vasitəçilik etmək niyyətindədir. Amma Fransa televiziya kanalında sonuncu açıqlaması ilə dövlət başçısı açıq-aşkar Ermənistanın yanında olduğunu etiraf etdi. Macron bununla Amerika kəşf etməsə də Fransanın daha bu məsələyə müdaxilə elə bilməyəcəyinə rəsmi əsas vermiş oldu. Çexiyanın paytaxtı Praqada keçirilən dörd tərəfli görüşdə Azərbaycan diplomatiyası növbəti uğura imza atdı. Ermənistana daim dəstək vəd edən Fransa prezidenti Emmanuel Macron görünür Praqa görüşünün nəticələrini özü üçün ağır məğlubiyyət hesab edir. Əks halda Macron iki ölkə arasında sülh quruculuğu istiqamətində atılan bu vacib addımı alqışlamaq yerinə öz ölkəsinə qayıdar-qayıtmaz suyu bulandırmağa çalışmazdı. İndi prezident Macron öz məğlubiyyətini kompensasiya etmək həm də erməni diasporuna xoş görünmək üçün heç bir faktoloji əsası olmayan açıqlamalar verir. Macronun bir tərəfdən Rusiyanı işğalçılıqda suçlayıb, o biri tərəfdən də başqa bir işğalçını, Ermənistanı açıq-aşkar himayə etməsi, dəstək verməsi siyasi riyakarlığın növbəti nümunəsidir. Burada əsas məqsəd bölgəyə qərb hərbçilərini, xüsusən də Fransanın və ya Birləşmiş Ştatların hərbçilərinin gətirilməsinə nail olmaqdır. Eyni zamanda Cənubi Qafqazdan Rusiya əleyhinə ikinci bir cəbhənin açılmasına çalışmaqdır ki, Azərbaycan da heç bir halda bu təşəbbüslərə yol verməməlidir. Aydın məsələdir ki, Cənubi Qafqazda mövqe savaşına çıxan Fransa Rusiyanı regiondan sıxışdırıb çıxarmaq üçün hər zaman Ermənistandan geopolitik alət, daha doğrusu maşa kimi istifadə edib. Minsk qrupunu diriltməyə və bölgəyə müdaxilə üçün mexanizm qazanmağa çalışan rəsmi Paris indi Avropa İttifaqı vasitəsilə proseslərin gedişinə əngəl olmağa çalışır. Amma Fransanın sülh göyərçini rolunun pərdə arxası məqamları Azərbaycan ictimaiyyətinə yaxşı məlumdur. Macron sanki bu illər ərzində Fransanın üstü örtülü şəkildə Ermənistana göstərdiyi dəstəyi açıq şəkildə bəyan etdi. Və çox maraqlıdır ki, Macronun daxili auditoriyaya hesablanmış Fransada erməni lobbisinin dəstəyinə arxalanaraq bu fikirlərin ortaya çıxması əslində Fransanın illərdən bəri Minsk qrupunun həm sədr ölkələrindən biri kimi fəaliyyətinin də nə üçün səmərəsiz olduğunu bir daha nümayiş etdirdi. Fransa heç vaxt bir tərəf olmayıb, heç vaxt da bizim tərəfimizi saxlamayıb. Həmişə ermənilərlə olub, yine ermənilərləndir. Mənim o fransız xalqına yazığım gəlir ki, onların Macron kimi prezidentləri var. 30 ildir torpaqlarımız işğal altındaydı. Amma heç bir qərb təşkilatları, Avropa Şurası başda olmaqla Fransada heç bir səsini çıxarmırdı və torpaqlarımızın qaytarması üçün də vasitəçilikdə də erməni mövqeyini tuturdular və bizə dəstək olmurdular. Orada erməni diasporası həddindən artıq çoxdur. Və orada çox erməni yaşayır. Deputat seçməkdən ötərin, özlərin tərəfdarı olmaqdan ötərin, həmişə erməni pərəs olur. O dövlət başçısı deyil ki, elə bir ki, uşaqdır. Seçiblər onu, bilmir nə desin. Nəticə itibarilə Azərbaycanı dəhşətli müharibə törətməkdə ittiham edən, mübahisəli ərazi kimi qərəzli, beynəlxalq hüquqa zidd açıqlamalar verən Prezident Macronun simasında Fransanın Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması işində vasitəçi qismində çıxış etməsi mümkün görünmür. Pərvin Muradzadə, Aytac Babayeva, Ələkbər Baxşıyev, Samir Göylərli, ATV Xəbər.